Salam, hörmətli müəllimlər. Virtual məktəbdə müəllimlərə dəstək görüşümüzün bugünkü mövzusu planer aləti ilə bağlıdır. Planer aləti virtual məktəbə inteqra olunmuş alətdir və təyin olunan tapşırıqların düzgün planlaşdırılması, eyni zamanda icrasının irəliləmə və geriləməsini izləmək üçün əlverişlidir. Alətə keçid etmək üçün virtual məktəbdə dərs dediyimiz sinifə keçid edirik. Tədris etdiyimiz fənnə müvafiq kanalı açırıq. Açılan hissənin yuxarı bölməsindən üstəgəl işarəsinə vururuq. Bu zaman qarşımızda virtual məktəbdə istifadə olunan proqramların siyahısı açılır. Bu bölmədən planer alətini seçirik. Açılan hissədə görünən boşluğa tapşırığımızın başlığını əlavə edirik. Tapşırığımız keçilən əsərlərin oxusu və təhlili ilə bağlıdır. Əsərlərin təhlili başlığı altında tab vərəq yaradırıq. Beləcə, biz kanalımızda əsərlərin təhlili başlığı altında səhifənin açıldığını görürük. Tapşırığımızın əsas məqsədi Nizami Gəncəvinin iki əsərinin mütaliəsi və onun təhlili ilə bağlıdır. Birinci əsər Sultan Səncər və Qarı, digər əsər Kərpic Kəsən kişinin dastanıdır. Şagirdlər hər iki əsəri oxumalı, daha sonra isə onun təhlili üçün müzakirələrdə iştirak etməlidirlər. Biz şagirdlərə tapşırığı qrup şəklində təyin edirik. Bunun üçün yuxarı bölmədən üstəgəl işarəsinə vururuq. Əsərin adını qeyd edirik. Təyin olunan tapşırığa icra vaxtını qeyd etməliyik. Bunun üçün ikinci bölmədən təqvim hissəsini açırıq və şagirdlər üçün əsərin oxu müddətini təyin edirik. Təqribən 17 aprelə qədər vaxt təyin edirik ki, şagirdlər bu müddət ərzində əsəri mütaliəsini yekunlaşdırsınlar. Daha sonra hansı şagirdlər üçün tapşırıq təyin olunursa, onları üçüncü bölmədən seçirik. Açılan pəncərədə şagirdlərin siyahısını görürük. Bu bölmədə adları qeyd olunan şagirdlər seçilir və daha sonra aktiv olan mavi işarəyə keçid edirik. Yəni, bu işarəyə vurmaqla biz Kərpic Kəsən kişinin dastanı əsərini təyin olunan vaxt ərzində qeyd olunmuş şagirdlərə göndərmiş oluruq. Şagirdlər tapşırığı bildiriş formasında alacaqlar. Digər bir tapşırığı təyin etmək üçün ikinci bölmədən əlavə edirik. Bu bölmədən təyin edəcəyimiz tapşırığı üstəgəl işarəsinə vurmaqla açırıq. Yenidən tapşırığımızın şərtini qeyd edirik. Eyni qayda ilə tapşırıq üçün vaxt təyin edirik və ümumi siyahıdan adları qeyd olunan şagirdlərə tapşırığı təyin etmiş oluruq. Artıq hər iki komanda üçün tapşırıq təyin olunub və şagirdlər müəllimin təyin etdiyi tapşırıqla tanış olurlar. Biz bu səhifənin görüntüsünü də dəyişə bilərik. Yəni, təyin olunan tapşırıqların izləmə mexanizmi bu qaydadadır. Sahə üzrə qruplaşdır hissəsinə keçid etsək, təyin olunub bölməsindən biz şagirdlərə təyin olunan tapşırıqların bu bölmədən də görə bilərik. Bu bölmədə şagirdlərin tapşırığı icra etməsi və tamamlaması barədə də məlumatı görmək mümkündür. Tapşırıq yeni təyin olunduğuna görə başlamayanlar hissəsində görünür. Əgər şagirdlər tapşırığı icra etsələr və yaxud bitirsələr, ikinci sütunda təyin olunan şagird siyahısını görmək mümkündür. Və yaxud son tarix bölməsini keçdiyimiz zaman biz hansı şagirdlərin son tarixə qədər tapşırığın icrasını tamamladığını görə bilərik. Görüntünü dəyişmək üçün siyahı bölməsinə də keçid edə bilərik. Təyin olunan tapşırıqları siyahı şəklində bu hissədə görmək mümkündür. Lövhə şəklinə vurduğumuz zaman təyin etdiyimiz tapşırığın görüntüsü bu formada olacaqdır. Diaqramlar şəklində tapşırıqların izlənməsi daha rahatdır. Başlamayanlar
İki nəfər, yəni tapşırığın icrası ilə bağlı olan məlumatların statistikasını bu hissədə də görmək mümkündür. Plan şəklində olan bölməyə keçid etsək, təqvim üzrə təyin olunan tapşırıqların rahatlıqla bu hissədə görünməsi mümkündür. Planer aləti müəllim tərəfindən təyin olunan tapşırıqların daha düzgün planlaşdırılması və eyni zamanda şagirdlərin tapşırıqların icrasında düzgün nəticə göstərməsi üçün daha rahat alətdir. Praise aləti virtual məktəbdə istifadə olunan qiymətləndirmə üsuludur. Bu, onlayn dərslər zamanı fəaliyyətinə görə şagirdlərin qiymətləndirilməsi üçün əlverişlidir. Aləti sinifdə necə tətbiq edə bilərik? Onunla bağlı təlimatımız belədir. Tədris etdiyiniz sinifə keçid edirsiniz və fənninizə uyğun olaraq kanalı açırsınız. Açılan pəncərənin aşağı hissəsindən yeni söhbət bölməsinə keçid edirsiniz. Səhifənin aşağı hissəsində 3 nöqtə işarəsi olan bölməni açırıq. Proqramlar hissəsinə Praise alətinin adını əlavə edirik. Bu alət müxtəlif nişanlardan ibarətdir. Şagirdlərin dərs zamanı fəaliyyətinə uyğun olaraq nişan seçərək onları növbəti dərslərə daha da həvəsləndirmək mümkündür. Bu hissədə təşəkkür edirik. Problemi həll edən yumşaq ürək, möhtəşəm, rəhbərlik, yaradıcı kimi nişanlardan tanış olmaq olar. Nümunə üçün mən qrup daxilində şagirdləri fərqləndirmə məqsədi ilə komanda oyuncusu nişanı ilə şagirdləri seçmək istəyirəm. Açılan pəncərənin kimə bölməsində hansı şagird üçün nişan təyin olunursa onların adını yazaraq təyin edə bilərəm. Bu qayda ilə siz seçilən şagirdlərin adlarını əlavə edə bilərsiniz. Qeyd hissəsində şagirdlər üçün fərdləşmiş mesajda əlavə etmək mümkündür. Bu hissəyə mən müzakirələrdə fəal iştirakınıza görə qeydini əlavə edirəm. Daha sonra ön baxış mövcuddur. Ön baxışa vuraraq siz digər iştirakçılar tərəfindən təyin olunan nişanların necə göründüyünü görə bilərsiniz. Növbəti addım göndər düyməsidir. Göndər düyməsinə vurmaqla siz riyaziyyat kanalı daxilində şagirdlərə təyin olunan nişanların yerləşməsini görə bilərsiniz. Praise alətindən istifadə etməklə siz şagirdlərinizin dərs zamanı fəaliyyətini qiymətləndirə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.